Dünyada tanınmış və Azərbaycanı tanıdan 10 Azərbaycanlı ilə sizi tanış edirəm. Bu insanlarla biz həqiqətən də qürur duya bilərik. Rəşid Behbudov, Sovet və Azərbaycan estrada opera müğənnisi, aktyor. 14 dekabr 1915-ci ildə Gürcüstanın paytaxtı Tiflisdə Şuşadan olan tanınmış xanəndə ailəsində anadan olub. SSR-nin xalq artisti, sosialist əməyi qəhrəmanıdır. 9 iyun 1989-cu ildə vəfat edir. Lütfizadə, Azərbaycanlı riyaziyyatçı, qeyri-səlis çoxluqlar və qeyri-səlis məntiq nəzəriyyələrinin banisi, Kaliforniyanın Berkeley Universitetinin professoru. 9 fevral 1921-ci ildə Azərbaycanda Noxanı qəsəbəsində doğulub. Müslüm Maqamayev, Sovet Azərbaycan və Rusiya opera estrada müğənnisi və bəstəkarı, səs tembri baritondur. SSR-nin və Azərbaycanın xalq artistidir. 17 avqust 1942-ci ildə Bakı şəhərində doğulub. Azərbaycan Dövlət Filarmoniyasının adını daşıdığı Müslüm Maqamayev Azərbaycan klasik musiqisinin bənövrəsini qoyanlardan biri Abdulmaqamayevin nəvəsidir. 25 oktyabr 2008-ci ildə vəfat edib. Vaqif Mustafazadə məşhur Azərbaycan caz bəstəkarı və pianotçudur. Vaqif Mustafazadə cazda yeni cərəyan olan caz muğamın yaradıcısıdır. 16 mart 1940-cı ildə Bakı şəhərində tibb xidmət mayorunun ailəsində dünyaya gəlib. 16 dekabr 1979-cu ildə vəfat edib. Əzizə Mustafazadə məşhur caz ifaçısı və bəstəkarıdır. Cazmen Vaqif Mustafazadənin qızıdır. 19 dekabr 1969-cu ildə Bakı şəhərində dünyaya gəlib. Tofiq Bəhramov, Sovet Azərbaycan futbol hakimi. O, futbol üzrə dünya çempionatını və Avropa kuboklarının final oyununu idarə edən ilk Sovet futbol hakimi olub. 29 yanvar 1926-cı ildə Ağcabəd rayonunda dünyaya gəlib. 12 oktyabr 1993-cü ildə vəfat edib. Mübariz Məsimov, Azərbaycan və Türk sahibkarı, mesenat. Palmali Gəmiçilik Şirkətlər Qrupunun yaradıcısı və sahibidir. 22 mart 1968-ci ildə Masallı rayonunda Fəhlə ailəsində doğulub. Cingiz Abdullayev, Sovet və Azərbaycan yazısı, Azərbaycanın Xalq Yazısı Yazısılar Birliyinin katibi, müasir dünya ədəbiyyatında o sözsüz ki, siyasi dedektiv janrının ustalarından biridir. 7 aprel 1959-cu ildə Bakı şəhərində dünyaya gəlib. İsvar Sarabski, pianoçu bəstəkar. 2009-cu ildə Montreux Caz Festivalının qalibi olub. Azərbaycan Respublikasının Əməkdar Artisti adına 2010-cu ildə alıb. Zirvə Dövlət Mükafatı laureatıdır. Qeyd edim ki, bu laureat da 2010-cu ilə aiddir. 2 noyabr 1989 9-cu ildə Bakıda doğulub. Zabit Səmədov, Azərbaycanlı kingboksör, Axmat kingboksing klubunun rəhbəri. 21 iyun 1984-cü ildə Gürcüstanın Candari kəndində doğulub. Əziz dostlar, videolarımızı bəyəndinizsə kanala abunə olun, videolarımızı like eləyin, komment yazın və növbəti videolarda görüşənə qədər özünüzə çox yaxşı baxın.